Paytaxtın Suraxan rayonunda evlərdən birindən oğurluq edilib. Naməlum şəxslər zərər çəkənin mənzilindən 11.600 manat oğurlayıblar. Suraxan rayon polis idarəsinin əməkdaşları tərəfindən istizlərlə həyata keçirilən əməliyyat nəticəsində qeyd edilən hadisəni törətməkdə şübhəli bilinən əvvəllər məhkum olunmuş Mübariz Yəhyayev, Natiq Əhmədov, Şahin Rzazadə və Kəmalə Mehdiyeva saxlanılıblar. Oğurlanan pulun bir qismi saxlanılan şəxslərdən aşkar olunaraq götürülüb. Divanın altını qaldırdım, boş kloklar var idi. Klokları itələyəndə gördüm, ağ kağıza biçili pul. Yəni 200-lüyü gördüm, elə onu da götürdüm, çıxdım. 11.500 manat götürdüm, gəldim maşına tərəf, mübarizəyə gəldi. Gəldim maşına oturdum, çıxdıq getdim. Düşdüm həydə, gəldim ki, Natiq yoxdur, qız maşında olur, sürdüm, getdim. Gələndə görmüşəm, Natiq gəlir üstümə. Oturub maşına, sonra gəlmişik, hüfsanda şey, mən ondan pul götürmüşəm. Suraxan rayon polis idarəsində əməkdaşları tərəfindən həyata keçirilən digər bir əməliyyat zamanı isə rayon ərazisində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan paytaxt sakinləri Zamiq Heydarov və Asudə Sultanova saxlanılıblar. Onların üzərindən və yaşadıqları evlərdən heroin, eləcə də digər növdən olan narkotik vasitələr aşkar olunaraq götürülüb. Saxlanılan şəxslər barəsində Suraxan rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılıb, istintaq və əməliyyat tədbirləri davam etdirilir.